videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Sumqayıt Ağır Cinayetler Məhkəməsində qəsdən adam öldürməyə cəhdə təqsirləndirilən Rahib Yunusovun cinayət işi üzrə məhkəmə istintaqı başa çatıb. Publika AS Pravdaza istinadən xəbər verir ki, hakim Fəhmin Hümbətovun sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Məhkəmənin hökmü ilə o 8 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, 2022-ci il sentyabrın 28-i saat 14 radələrində Sumqayıt şəhəri bulvar ərazisində 1988-ci il təvəllüdlü İlkin İbişova bıçaqla xəsarətlər yetirilməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Sumqayıt şəhər prokurorluğunda aparılan araşdırmalarla şəhər sakini 1978-ci il təvəllüdlü Rahib Yunusovun İlkin İbişova bıçaqla xəsarətlər yetirərək onu qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 29-120.1-ci qəsdən adam öldürməyə cəhd etmə maddəsi ilə cinayət işi başlanıb. Rahib Yunusov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. İttihama görə hadisə namus baş verib. Belə ki, 2017-ci ildən Sumqayıt şəhəri telefon qovşağında cari planlama sektorunun müdiri vəzifəsində çalışan İlkin İbişovla rahibin rəsmi olaraq boşandığı, lakin birlikdə yaşadığı həyat yoldaşı Sona evə internet xətti çəkdirən zaman tanış olub. Onlar WhatsApp vasitəsilə yazışanda rahib arvadından şübhələnib. Xüsusi proqram vasitəsilə həyat yoldaşının WhatsApp-ını izləyib. Hadisə günü evdən işə getmək adı ilə çıxıb, lakin çöldə gözləyib. Bu zaman İlkin onların evlərinin qarşısında Mercedes markalı avtomobilini saxlayıb. Arvadı ilə azyaşlı qızı maşına əyləşib və onlar uzaqlaşıblar. Rahib isə taksiyə əyləşərək maşını onların arxası ilə sürdürüb. İlkin əvvəl məktəbin qarşısında avtomobili saxlayıb. Rahibin qızı məktəbə gedib. Sonra onlar dəniz kənarı bulvara gəlib. Sonra maşından düşüb qarşı tərəfdə əyləşib. Rahib Mercedesə yaxınlaşanda o İlkinin arvadının əlindən tutduğunu görüb. Bu zaman o maşının qapısını açaraq İlkinin yaxasından tutub çölə çıxardıb. Sonra isə avtomobildən düşərək qaçıb. Dava zamanı rahib İlkinə ümumilikdə 17 bıçaq zərbəsi vurub. Daha sonra xəstəxanaya yerləşdirilən yaralının həyatını xilas etmək mümkün olub. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.